Qonağımız Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin rəisi Leyla Abdullayevadır. Leyla xanım, hoş gəlmisiniz. Təşəkkür edirəm, Müfət xanım. Bir neçə gün bundan əvvəl Nazirlər Kabinetinin operativ qərargahının briefingində qeyd olundu ki, bir portal istifadə veriləcək və Rusiyadan ölkəmizə qayıtmaq istəyən vətəndaşlar məhz bu portala müraciət etməlidirlər. Səhv etməmsə tarix aprelin 17-sindən sonraya bildirilmişdi. Bugün aprelin 17-sini yaşayırıq və portal nə vaxtdan istifadəyə veriləcək və müraciət forması necədir? Öncə onu bir daha vurgulamaq istərdim ki, bugün global COVID-19 pandemiyası ilə mübarizə çərçivəsində koronavirus infeksiyasının ölkəmiz ərazisində geniş yayılmasının və onun doğura biləcəyi fəsadların qarşısının alınması məqsədi ilə digər ölkələrin də təcrübəsi nəzərə alınmaqla ölkəmizdə müvafiq təxirə salınmaz tədbirlər həyata keçirilir və bugün Azərbaycanda ciddi karantin rejimi müəyyən olunubdur. Və karantin rejimi çərçivəsində müvəqqəti olaraq ölkəyə giriş-çıxış dayandırılmışdır. Eyni zamanda ölkə daxilində hərəkət məhdudiyyəti tətbiq olunmuşdur. Belə bir vəziyyətdə ölkəmizin xaricdə olan, lakin ölkəyə geri qayıtmaq istəyən vətəndaşlarından hələ də müraciətlər daxil olmaqdadır. Bildiyiniz kimi, bugünə dək dövlət tərəfindən onlarla charter reisi təşkil olunub, 15 mindən artıq vətəndaşımız geri qaytarılıb, lakin mövcud ciddi karantin rejimində təbii ki, müvəqqəti olaraq təxliyə planları təxirə salınmışdır. Lakin indiki müddətdə vətəndaşlarımız tərəfindən çoxsaylı müraciətləri nəzərə alaraq, bu prosesin tərəfimizdən düzgün idarəçiliyinin təşkil olunması, daha doğrusu müvafiq dövlət qurumlarının vahid mərkəzdən prosesi idarə etməsinin təmin etməsi, həmçinin şəffaflığın təmin olunması və ümumiyyətlə vətəndaşlarımıza çevik reaksiyanın verilməsi məqsədi ilə Evə Gedirəm adlı portal işlənib, hazırlanıb. Evə Gedirəm portalı 18 aprel tarixindən etibarən işlək vəziyyətdə olacaq. Sabahdan etibarən, bəli. Və ilkin mərhələdə bu portal vasitəsilə məhz Azərbaycanın Rusiya Federasiyasında yaşayan vətəndaşları qeydiyyatdan keçmək imkanı əldə edəcəklər. Yəni, növbəti mərhələlərdə digər ölkələrdə qalan vətəndaşlarımızın bu prosesi qoşulma şansı da yox deyil. Yəni, təbii ki, yəni ilkin mərhələdə məhz Rusiyadan başlanılacaq bu qeydiyyat prosesi. Sonraki mərhələlərdə isə... Bu test variantı deyil. Bəli, tamamilə doğru buyurursunuz. Ümumiyyətlə, portalla bağlı qısa şəkildə məlumat vermək istərdim. Mən, Leyla xanım, sözünüzə qüvvət istəyərdim hazırda bunu əyanı şəkildə həyata keçirəm. Çox gözəl olardı. Və bizi izləyən, elə Rusiyadan bizi izləyən vətəndaşlarımız üçün daha anlaşılı formada olabilir. Çox yaxşı olardı. Portal www.evegedirem.info internet səhifəsinə daxil olmaqla bu portala daxil olmaq olar. Gördüyünüz bu səhifədə Evə Gedirəm portalının ilkin açdığımız zaman, internet səhifəsinə daxil olduğumuz zaman bu səhifə ilə üzləşirik. İlkin növbədə ümumiyyətlə demək istərdim ki, portalda xaricdə olan, yəni indiki mərhələdə Rusiyada olan vətəndaşlarımız qeydiyyatdan keçmək üçün müraciət edəcəklər. Amma eyni zamanda ümumiyyətlə COVID-19 pandemiyasına bağlı, dünyada olan vəziyyətlə bağlı, Azərbaycanda olan cari vəziyyətlə bağlı digər məlumatlarla da tanış olmaq olar. Qeydiyyatdan keçmək üçün vətəndaşlarımız birinci növbədə səhifəyə daxil olandan sonra müraciət et xanasına daxil olmaqla bura daxil olub, əgər aşağı düşərsək bir qədər, burada vətəndaşlar haqqında verilməsi zəruri olan məlumatları bu xanalara daxil edəcəklər. Bura təbii ki, vətəndaşların adı, soyadı, pasport nömrələri, qaldıqları ünvanları, əgər əllərində biletləri varsa bununla bağlı məlumatları, həmçinin Azərbaycanda onlarla əlaqəli olan şəxslər haqqında məlumatlar, yəni zəruri bütün məlumatları bu xanaları doldurmaqla vətəndaşlarımız qeydiyyatdan düşmüş olacaqlar. Qeyd etmək istərdim ki, vətəndaşlar, məhz Rusiyada olan vətəndaşlarımız bu portaldan qeydiyyatdan keçə bilərlər. Qeydiyyatdan keçməklə vətəndaşlarımıza onlayn nömrə veriləcəkdir. Yəni, bir növ artıq onların növbəsi əmələ gələcək və qeydiyyatdan keçən vətəndaşlarımıza portal vasitəsilə həm SMS göndərməklə, həm də canlı zəng etməklə onların geri qayıtması ilə bağlı tarix və digər məlumatlar vətəndaşlara çatdırılacaqdır. Yəni, əslində bu sistem vasitəsilə vətəndaşlarımızın mərhələli şəkildə, daha çevik qaydada, daha planlı şəkildə vətənə geri dönüş məsələlərinə baxılacaqdır. Qeyd eləmək istərdim ki, bu portal vasitəsilə vətəndaşlarımıza seçim verilir. Geri qayıtmaq quru yolu ilə və yaxud da ki, hava yolu ilə. Onların seçimləri də təbii ki, qeyd olunur. Bizim vətəndaşlarımız qeydiyyatdan keçdikdən sonra sistemə onlara əvvəlcədən xəbər veriləcək ki, artıq hansı zamanda onların geri dönüşü planlaşdırılır. Və vətəndaşlar eyni zamanda bütün o geri qayıtmalarla bağlı, uçuşlarla bağlı bu məlumatları da portaldan izləyə biləcəklər. Bu məlumatlar Evə Gedirəm info
info vasitəsilə vətəndaşlarımızın diqqətinə çatdırılacaq. Biletləri olmayan vətəndaşlar isə ödənişli çarterlar vasitəsilə geri dönüşü təmin olunacaq. Həmçinin vətəndaşlarımızın quru yolu ilə qayıdan vətəndaşlarımızın sərhəd keçid məntəqələrindən də keçidi tənzimlənmiş olacaq tərəfimizdən. Beləliklə də vətəndaşların daha rahat şəkildə, əvvəldən planlı şəkildə geri dönüşü təşkil olunacaqdır. Ümumiyyətlə onu da vurğulamaq istərdim ki, geri qayıdan bütün vətəndaşlarımız karantin qaydalarına riayət etməli olacaqlar. Təbii ki, istisnalar da olur. Belə istisnalardan biri də əgər dünyasını dəyişən vətəndaşımız varsa, onun nəşinin ölkəyə geri qaytarılması istisna hallara daxil edilir. Belə olan hallarda nəşi müşahidə eləmək üçün yalnız bir nəfər yaxın insan onu müşahidə eləyə bilər, ancaq həmin o insan da mütləq karantinə riayət etməlidir. Leyla xanım, bu təbii ki, test variantıdır və burada yuxarıda bir informasiya var, onu istəyərim dəqiqləşdirim. Qeydiyyatın bitmə müddəti göstərir. Ümumiyyətlə, bu neçə gün fəaliyyət göstərir və neçə gün ərzində insanlar bura portalda qeydiyyatına keçməlidir? Bəli, evə gedirəm portalı vasitəsilə qeydiyyat 18 aprel tarixində Moskva vaxtı ilə saat 10:00-da başlayır və 23 aprel tarixi gecə saat 00:00-da bitir. Yəni, bugün müddətində vətəndaşlarımızdan israrlı xaişimiz budur ki, portala daxil olub qeydiyyatdan keçsinlər. Ümumiyyətlə, qeyd eləmək istərdim ki, bugünə kimi artıq bizim müvafiq səfirliklərimizə xaricdə olan vətəndaşlar tərəfindən müraciətlər olurdu və bu xüsusda Rusiya Federasiyasındakı səfirliyimizə də 550-yə yaxın vətəndaşımızın zəngi və müraciəti qeydə alınıb və həmin o insanların məlumatı artıq portala tərəfimizdən yüklənir. Yəni, bu məlumatlar daxil ediləcək. Eyni zamanda digər ölkəyə qayıtmaq istəyən vətəndaşlarımız da, yəni Rusiyadan söhbət gedir, internet səhifəsinə daxil olub qeydiyyata düşüb, beləliklə qeydiyyat nömrəsi əldə etmiş olacaqlar. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sağ olun.